Bu dərsdə konfiquratorda işləmənin əsaslarını nəzərdən keçirdək və həmçinin də onun sazlamalarını edək. Bunun üçün proqramlaşdırmanın əsasları bazasını konfiqurator rejimində açırıq. Qarşımıza belə bir pəncərə açılır. Bu pəncərənin yuxarı hissəsində əsas menyu bölməsi yerləşdirilmişdir. Hardakı konfiqurasiyada işləmək üçün lazım olan bütün komandalar qruplaşdırılmışdır. Misal üçün hər hansı bir bölmənin üzərinə bassaq, qarşımıza komandalar olan siyahılar açılacaqdır. Bu siyahılar da öz təyinatlarına görə fərqlənə bilirlər. Bunu irəlidə dərslərimizdə də görəcəyik. Bundan başqa ən çox istifadə edilən komandalar əsas bölmədən aşağıda yerləşən komanda panelləri bölməsinə də çıxarılmışdır. Həmçinin də bu panellər də fərqlənə bilirlər. İstənilən paneli bu siyahıya əlavə edə və yaxud da çıxarda bilərik. Komanda panellərinin idarə olunması üçün bu panelin hər hansı bir hissəsində, boş hissəsində sağ düyməni basırıq və açılan siyahıdan istənilən komanda siyahısını ya çıxarda və yaxud da əlavə edə bilərik. Misal üçün, buradan konfiqurasiya panelini çıxarda və yaxud da yenidən bu işarəni qoyaraq konfiqurasiya panelini siyahıya əlavə edə bilərik. Konfiquratorda işləmək üçün ilk ediləcək iş konfiqurasiyanın açılmasıdır. Konfiqurasiyanın açılmasının iki üsulu vardır. Birinci üsul komanda panelində yerləşən Открыть konfigurasiya düyməsini basmaqla, ikinci üsul isə əsas menyuda konfigurasiya bölməsinin üzərinə basmaqla Открыть konfigurasiyanı seçməklə edilir və nəticədə qarşımıza konfigurasiya obyektlərinin ağacı adlanan bir pəncərə açılacaqdır. Bu pəncərədə hazırki redaktə edəcəyimiz konfigurasiyaya aid bütün obyektlər bura əlavə edilir. Bunlara spravçniklar, dokument, sənədlər və bu kimi digər obyektlər aiddir. Biz bazanı yaradarkən hazır şablon konfiqurasiyalardan deyil, boş konfiqurasiyadan istifadə etdiyimizə görə konfiqurasiya obyektlərinin pəncərəsində hər hansı bir başqa obyekt görməyəcəyik. Lakin dərsimizin sonuna yaxın bu baza üçün hazırladığımız tədris konfiqurasiyasını yüklədikdən sonra siz də burada fərqli obyektlərin siyahısını görəcəksiniz. Konfiqurasiya obyektlərinin pəncərəsi iki rejimdə işləyir. Birincisi bu sворачиваемый, yəni ki, bağlanıb açıla bilən rejim. Baxın, hal-hazırda biz həmin rejimdəyik. Bu rejimdə biz əgər başqa bir pəncərəyə keçsək, bizim konfiqurasiya pəncərəmiz bağlanacaq və yaxud da əksinə açılacaq. Buna baxmaq üçün misal üçün gördüyünüz kimi biz başqa bir pəncərə açdıq. Bizim konfiqurasiya obyektlərinin pəncərəsi isə bağlandı. Bu rejimdə ekranın sağ tərəfində gördüyünüz kimi konfiqurasiya adında bir düymə yaranır. Misal üçün biz digər pəncərədə iş gördükdən sonra əgər konfiqurasiya obyektlərinin pəncərəsini açmaq istəsək, sadəcə mışqanı həmin konfiqurasiya düyməsinə yaxınlaşdırır və gördüyünüz kimi bu siyahı yenidən qarşımızda açılır və yaxud da əksinə mışqanı uzaqlaşdırsaq həmin pəncərə itəcəkdir. Konfiqurasiya obyektlərinin pəncərəsinin digər işləmə rejimi isə bu bərkidilmiş, yəni sabit şəkildə duran rejimidir. Bu kriplyonlu, yəni baxın, konfiqurasiya obyektləri siyahısının yuxarısında X, yəni bağlama düyməsinin sol tərəfində balaca bir düymə vardır. Əgər biz o düymənin üzərinə bassaq, gördüyünüz kimi bizim konfiqurasiya obyektlərinin siyahısı olan pəncərə ekranın sol tərəfinə bərkimiş, yəni sabit şəkildə aktiv qalacaqdır. İndi isə biz digər pəncərələrə keçsək belə həmin konfiqurasiya pəncərəsi artıq əvvəlki kimi bağlanmayacaqdır, tam sabit aktiv şəkildə qalacaqdır. Bu dərsdə danışacağımız digər mövzu bu konfiqurasiya obyektlərinin pəncərəsində naviqasiya ilə bağlı olacaqdır. Yəni konfiqurasiya obyektlərinin pəncərəsində hər hansı bir obyekti axtarışını etmək, onu tapmaq üçün iki üsul vardır. Misal üçün gəlin əvvəlcədən burada hər hansı bir obyekt yaradaq. Burada fərq etmir, indi adı qoyulsun spravçnik 1, bir də böyük bir əhəmiyyət kəsb etmir. Bunu sadəcə yoxlamaq, test etmək üçün edirik. Axtarışın birinci üsulu odur ki, biz burada hər hansı bir obyekti seçib, gəlin daha rahat olsun deyə kök, yəni baş obyekti seçək bu konfiqurasiyanı və axtarmaq istədiyimiz obyektin ilk baş hərflərini yazdığımız zaman gördüyünüz kimi klaviaturada SP yazan kimi avtomatik olaraq spravçnik obyekti seçilmiş oldu və biz onu davam etdirsək, görürsüz, avtomatik olaraq spravçniki tapır. Digər axtarış üsulu isə bu pəncərənin yuxarısında gördüyünüz axtarış sətrində həmin axtarmaq istədiyimiz obyektin adını yazırıq. Baxın, hələ ilk hərflərini yazan kimi bizim bu pəncərəmiz, yəni konfiqurasiya obyektlərinin ağacı olan pəncərədə bu axtarmaq istədiyimiz obyektin adına uyğun filtrlənmiş olacaqdır. Bu da bizim konfiqurasiyada əgər obyektlərin siyahısı çox böyük olarsa, axtarış işimizdə bizim işimizi daha da rahatlaşdıracaqdır. Konfiqurasiya obyektlərinin bizə verdiyi digər imkan isə
bu onların kopyalanaraq yarada bilinməsidir. Misal üçün biz hər hansı bir obyekti seçsək, tutaq ki, biaqları bizim yaratdığımız spravочник obyektini seçib, üzərində sağ düyməni basıb skopировать və yaxud da klaviaturada F9 düyməsinin üzərinə bassaq, baxın həmin obyekt kopyalanaraq yenisi yaranacaqdır. Bu həmçinin də kopyalandığı zaman kopyalandığı obyektin bütün özəlliklərini, xassələrini, sazlamalarını da götürür. Bundan başqa bizim klaviaturada ən çox istifadə etdiyimiz Ctrl+C və yaxud da Ctrl+V kopyala və yerləşdir düymələrini də istifadə etməklə bu kopyalanmağı icra eləyə bilərik. Misal üçün gəlin spravочник 2-nin üzərinə mışqa ilə sıxaq və burada Ctrl+C və Ctrl+V-ni vursaq, görəcəyik ki, həmin spravочник kopyalanaraq digər başqa bir obyekt yaranır. Obyektlərin adları eyni ola bilmədikləri üçün onun qarşısına əlavə olaraq 1, 2, 3 rəqəmləri yazılır ki, onlar bir-birindən fərqlənsinlər. Bundan əlavə də bizim kopyaladığımız obyekt öz tipindən fərqli tipdə olan obyektlərin içərisində də həmin adda kopyalanıb yarana bilir. Misal üçün biz spravочник 3-ü Ctrl+C kopyalayıb dokument obyektinə, dokument tipində olan obyektlərin üzərinə qoysaq və Ctrl+V düyməsini bassaq və görəcək ki, dokument sənəd obyekti yaranacaqdır. Obyektlərin bu özəlliyi həmçinin də onun rekvizitlərinə də aiddir. Misal üçün biz hər hansı bir rekviziti misal olaraq yaradaq və bu rekviziti də həmçinin skopировать düyməsi ilə sağ düyməni üzərində tıklayırıq və skopировать və yaxud da klaviaturada F9 düyməsini üzərinə sıxsaq, o kopyalanaraq yaranacaq və obyektlərdə olduğu kimi Ctrl+C düyməsini bassaq və Ctrl+V, yəni yerləşdir komandasını icra etsək, bu zaman rekvizit də kopyalanaraq yenisi yaranacaqdır. Bu həmçinin də onun digər tip obyektlərdə də eyni şəkildə kopyalanaraq yaranacaq. Misal üçün soraqçalar spravочникın rekvizitini biz dokument tipində olan obyektin rekvizitin üzərində də Ctrl+C, Ctrl+V etsək, avtomatik olaraq kopyalanaraq burada da yaranacaqdır. Bu da bizim işimizi daha asan və rahat edir. Dərsimizin bu hissəsində tanış olacağımız digər mövzu bu palitra svojstvadır, yəni xassələr palitrası. Əgər siz fikir verdinizsə, biz hər hansı bir obyekti seçdiyimiz zaman ekranın sağ tərəfində belə bir pəncərə açılır. Bu palitra svojstva pəncərəsidir. Yəni Azərbaycan dilində bunu xassələr palitrası və ya xassələr pəncərəsi və yaxud da sazlamalar pəncərəsi, obyektin özəllikləri pəncərəsi kimi də bunu başa düşə bilərik. Siz fikir verdinizsə, mən hər hansı bir obyekti seçdiyim zaman bu palitra, xassələr palitrasında həmin obyektin bütün sazlamaları bizim qarşımıza çıxır. Obyektin sazlamalarının və yaxud da bu xassələrinin pəncərəsində biz istənilən bu obyektə aid olan sazlamaları dəyişiklik də edə bilərik. Biz bu xassələr palitrası pəncərəsində onun görünüşünü də rahatçılıqla dəyişə bilirik. Misal üçün burada pəncərənin iki növ görünüşü vardır. Bu birincisi misal üçün siyahı şəklində görsənməyi. Burada sazlamalar müəyyən başlıqlar altında qruplaşırlar. Və yaxud da biz həmin görünüşü zakladkami edə bilərik, yəni bölmələr üzrə. Bu zaman xassələr və yaxud da sazlamalar müəyyən bölmələr üzrə bölünərək qarşımıza çıxır. Misal üçün основные, əsas, burada obyektin adını, sinonimini, onun haqqında kommentariyanı qeyd edə bilərik. Və yaxud da ikinci bölmədə данные, məlumatlar bölməsi və yaxud da təsvir, представление kimi bölmə şəklində görsənir. Burada bir daha təkrar olaraq qeyd edim ki, əgər görünüşü dəyişmək üçün sağ düyməni basırıq, списком, по закладкам bölməsini seçirik. Obyektin xassələri pəncərəsində həmçinin aşağıda belə bir bölmə vardır. Biz istənilən sazlamanı seçdiyimiz zaman onun haqqında ətraflı təsviri məlumatı qeyd olunur. Biz burada istənilən sazlamanı seçsək, onun haqqında ətraflı məlumat almış oluruq. Əgər pəncərədə bu bölməni söndürmək istəsəz, bunun üçün xassələr palitrası pəncərəsində sağ düyməsinin üzərinə basırıq və пояснение, izah deyilən bölməni söndürürük. Gördüyünüz kimi həmin bölmə itdi və yaxud da onu geri qaytarmaq üçün eyni qaydada пояснениyanın üzərinə sıxırıq. Gəlin indi keçək konfiqurasiyanın sazlamalarına. Bunun üçün ekranın yuxarısında əsas menyu bölməsində servis düyməsinin üzərinə sıxırıq və buradan parametri bölməsinə keçirik. Gördüyünüz kimi qarşımıza sazlamaların böyük siyahısı olan bir pəncərə açılmışdır.
Burada bizə əsas maraqlandıracaq modulu bölməsidir. Modul bölməsində ilkin olaraq avtozamena, yəni ki, avto əvəzləmə bölməsini aktivləşdiririk. Buradan Включить с подсказкой sazlamasını seçirik. Bu sazlama bizə kod yazılımında avtomatik olaraq ipuçlarının verilməsini təmin edəcək, həm də şablon mexanizmini aktivləşdirəcəkdir. Şablon mexanizmi haqqında gələcəkdə bizim ayrıca dərsimiz olacaqdır. Modul bölməsində biz həmçinin yazacağımız kodun şriftlərini də təyin edə bilərik. Burada şriftlərin ölçüsü və yaxud da şriftin müxtəlif növlərini seçə bilərik. Gəlin bu qeyd etdiklərimizi əyani şəkildə görmək üçün bir misala baxaq. Bunun üçün konfiguratorda hər hansı bir kod yazılımı üçün pəncərəni açaq. Yəni konfigurator obyektin üzərində Открыть modul приложения. Əsas obyektin modulunu açaq. İndi hal-hazırda edəcəyimiz əməliyyatlara, yəni kod yazılımına fikir verməyin. Bu sadəcə olaraq həmin konfiguratorun sazlamalarının koda necə təsir etdiyini görmək üçün bir nümunədir. Bütün bu indi edəcəklərimiz haqqında gələcəkdə daha ətraflı danışacaq və həmin kod yazılımlarını və digər əməliyyatları daha ətraflı öyrənəcəyik. Gəlin bu modulda hər hansı bir kodu yazaq. Bunun üçün sağ düyməni basırıq və konstruktor запроса с обработкой результата. Yəni hal-hazırda burada etdiklərimizin heç birinə qeyd etdiyim kimi fikir verməyin. Bunların hamısını gələcəkdə öyrənəcək. Sadəcə olaraq kodu açaq və sazlamaların bu koda necə təsir etdiyini görək. Burada hər hansı bir cədvələ obyektə əlavə edək ki, ekrana kod çıxsın. Baxın, qarşımızda belə bir koddur. İndi keçirik həmin sazlamaların bu koda necə təsir etdiyini yoxlamaq üçün servis, parametri və modul bölməsi. İndi fikir versəz, mən burada şrifti dəyişsəm, sadəcə olaraq şriftin ölçüsünü dəyişək və baxaq görək ki, bu kod yazılımına necə təsir edəcək. 12 ölçüsünü seçirəm, vururam. Bunu применить tətbiq et düyməsinə basıram. Gördüyünüz kimi şrift böyüdü. Burada həm rəngi, şriftin növünü, bütün sazlamaları dəyişə bilərik. Modul bölməsində ən əsas fikir verməli olduğumuz sazlama bu. Baxın, выделение цветом синтаксических конструкций. Sintaksis konstruksiyaların rənglə seçilməsi bölməsidir. Burada bizim kod yazımımızı daha sürətli və rahat edəcək çox əhəmiyyətli bir sazlama vardır. Bu sazlama tekushi identifikator, hazırki identifikator sazlamasıdır. Yəni biz burada digər sazlamaların heç birinə heç toxunmasaq da olar. Onlar standart şəkildə qala da bilərlər. Ancaq bu tekushi identifikator, hazırki identifikator sazlamasını daha yaxşı olar ki, dəyişiklik edək. Çünki biz kod yazarkən bu bizim işimizi çox asanlaşdıracaqdır. Bunun üçün tekushi identifikator, hazırki identifikatoru seçirik və sağ tərəfdə ağ rəngdən fərqli istənilən bir rəngi seçə bilərik. Misal üçün mən nümunə olaraq fon şapki tabliçi cədvəlin başlığı fonu adında olan rəngi seçəcəm və OK düyməsinin üzərinə basırıq. İndi fikir verin. Tutaq ki, bizdə böyük bir kod var və biz bu kodda hər hansı bir komandanın hansı sətirlərdə işləndiyini görmək istəyiriksə, bunun üçün sadəcə olaraq onun üzərinə tıklayırıq və gördüyünüz kimi, misal üçün burada zapros komandasıdır və kodda da onun yazıldığı sətirdə arxa fonun rəngi ağ rəngdən seçilir və biz rahatçılıqla zapros komandasının işləndiyi sətirləri tapa bilirik. Bu da bizim işimizi kod yazılımında daha rahat və sürətli edəcəkdir. Beləliklə biz bu dərsdə konfiguratorda işləmənin əsasları ilə tanış olduq. Məhz konfigurator obyekti ağacının pəncərəsində işləməyi öyrəndik. Bu pəncərədə obyektlərin axtarışı üsullarını bildik. Həmçinin də obyektlərin kopyalanaraq necə yaradıldığı ilə tanış olduq. Bundan başqa bu obyektlərin palitra svojstva, xassələr palitrası pəncərəsi ilə tanış olduq. Onun görünüşünü dəyişməyi öyrəndik. Xassələr palitrasında istənilən sazlamaların axtarışını edə bildik. Həmçinin konfiguratorun sazlamalarını etdik. Burada kod yazılımını daha rahat və sürətli etmək üçün modul bölməsində dəyişikliklər də etməyi öyrəndik. Burada öyrəndiyimiz bu dəyişikliklər bizim üçün kod yazılımında, proqramda işləməkdə gələcəkdə də çox faydası olacaqdır.
Və bu dərs çərçivəsində edəcəyimiz sonuncu əməliyyat tədris konfiqurasiyasının bu bazaya yüklənməsi olacaqdır. Bunun üçün konfiqurasiya bölməsinə keçirik və buradan Zagruzить konfiguracию из fayla, konfiqurasiyanın fayldan yüklənməsi menyusunun üzərinə sıxırıq və qarşımıza faylların yerləşdiyi bir pəncərə açılacaqdır və biz buradan bizim o əvvəlcədən hazırladığımız tədris konfiqurasiyanı seçirik və Открыть açmaq düyməsinə üzərinə sıxırıq. Və burada bizim qarşımıza proqram tərəfindən bizə xəbərdarlıq çıxacaqdır. Tekushi konfigurasiya не пустая, yəni hazırki konfiqurasiya, bazanın konfiqurasiyası boş deyil və biz əgər bunu qəbul etsək, bütün bazanın konfiqurasiya tamamilə yenilənəcəkdir. Və biz burada Продолжить da düyməsini seçirik və açılan sonuncu pəncərədə Выполнена полная загрузка конфигурации konfiqurasiyanın yüklənməsi tamamlanmışdır və onu yeniləmək üçün da bəli düyməsinin üzərinə sıxırıq. Və burada bizim bazaya əlavə olunacaq yeni obyektlərin siyahısı çıxır. Çünki bu obyektlər bizdə yoxdur və bu obyektlərin qəbul edilməsi üçün Принять qəbul et düyməsinə sıxırıq. Hal-hazırda bizim konfiqurasiyamız, yəni bazamızın konfiqurasiyası və onun obyektləri yeniləndi. Biz bunu misal üçün konfiqurasiya obyektlərinin pəncərəsində obyektlərin siyahılarını açmaqla əyani şəkildə görə bilərik. Əvvəl bu obyektlər bizdə yox idi. Biz tədris konfiqurasiyasında olan bütün obyektləri bu boş bazamıza yükləmiş olduq. Gələcək dərslərimizdə də biz bu obyektlərlə işləməyi öyrənəcəyik. Burada bir məsələni də qeyd edim ki, əgər siz tədris konfiqurasiyasını da öz kompüterunuza yükləmək istəyirsinizsə, mən bu videonun altında təsvir bölməsində həmin konfiqurasiya faylını paylaşacağam və siz də oradan yükləyə bilərsiniz. Bununla da bu dərsimiz bitdi və sonda sizlərdən videomuzu bəyənməyi və gələcəkdə də bu cür dərsləri qaçırmamaq üçün kanala abunə olmağı istərdim.